hal oldum ha? Hə, baharım. Sən indi xal olmuşsan. Uşaq artadı görmək istəyirəm. Uşağın biraz həyat təhlükəsi var. Vaxtından tez doğulub deyə küvəzdə saxlayırlar. Qalacaq orada. Bilmirəm. Zamanla bilərik. Əsən yaxşısan? İndi çox yaxşıyam. Yoldaşımın ailəsi gəlməyib. Onlarla danışmaq istəyirdim. Yox, hələ gəlməyiblər. Birazdan gələcəklər. Niyə gəlməyiblər ki? Yoxsa arvadı qoymur? Arvadı ilə danışıb. Boşanacaqlar. Başa düşdüm. Bahar. Səndən bir şey xahiş eləyə bilərəm. Burada eşitdiklərimin heç birini evdə atama demək yaxşı. Vaxtı gələndə özüm danışacağım. Yaxşı. İndi mənim gözəl bacımın qızı olub. Hı? Xaləsi qurban olsun ona. Mən istəyirəm ki, bu məsələni həll eləyib, elə burada da qutarasınız. Bu bizim danışıb həll eləyəcəyimiz mövzu deyil. Sən mənə imkan ver, qoy mən danışım. Sonra həll eləyib eləməyəcəyimizə qərar verərik. Buyur, buyur. Nəsibi düzünü de. Məni sənə məcbur ərə vermişdilər, əgər yadında tutsa. Və sən də acığından ailəyə baxmırdın. Bu, sənin xəyanət eləməyə və haq vermiş. Sən məni xoşbəxt olmağa qoymadın. Əli bütün bunları bilirdinsə, bax, niyə gəlmişsən bura, ha? Niyə? Gəlmişəm ki, o şəkillərin yalan olduğunu deyim. O şəkillər səhvdir, Nəsimi. Ay qız, mən sənə inanım, yoxsa gözlərimə inanım. Bax, o şəkili çəkəndə belə fikirləşdiyi üçün bu şəkili çəkdi. Yalan idi bunlar hamısı. Lapdan gəlib məni qucaqladı, Nəsimi. Mən əsəbləşdim, itələdim onu. Sən nəmə onunla şəkil çəkmək üçün? Hə, də, şəkil çəkmək üçün. Valla belə olub, Nəsimi, valla. Bəs sənin nə azarın vardı orada, hə? Nə edirdin orada? O zibinlə görüşməsəydin, o sənin şəkilini çəkərdi, hə? Xəyələ! Mən sənə sözümü demişəm. Mənim uşaqlarıma sənin kimi ana lazım deyil. Rədd ol mənim evimdən! Nəsimi, mənə... Ayğın bir də bura dəyməsin!
defa geldim yanına, kovdum. Ama fikirleştim ki zamansa sonra başa düşersin. Ben neyi başa düşmeliyim? Sen evveler böyle dövdün Çingiz. Böyle küçük yer verirdin. Ama şimdi böyle hürmet edemezsin. Evde oku geçirin. Zümrüdün vaziyetin başa düş. Zümrüdle meselen, Zümrüdle benim aramdadır. Başkasını bu meseleye karışmağını istemiyorum. Ben sana imkan vermem ki Zümrüd'e ziyan veresen. Ben kızımı koruyacağım. Sen neyliyorsansa özünü eliyorsan ben seni senden koruyabilmem. Sonra peşman olacaksın. Benim peşmançılığımı, hoşbaxtçılığımı fikirleşmeye ihtiyaç yoktu. Senin bir tane şeye ihtiyacın var. Ağıl. Otur, yaxşı yaxşı fikirleş. Gör neyin istersen sen. Ben neyine deyimi yaxşı bilirim. Get bu məsləhətləri oğlanlarına ver. Festival filmi diye bu. Bir de gördün uğur kazandı. Hem şey istediğimiz bu değildi. Buydu istediğimiz ama bu cür ben bunu istemiyorum. Ahı niye? Ne niye? Tesevvür ile mene böyle bir teklif gelip. Gelip sana böyle bir şey diyeyim. Hoşuma gelir, razılaşarsan. Yok. Yok. Onda beni de başa düş. Ahı. Ne ahı? Ahısı yoktu. Hoş değil mene, istemirem beynimde lazımsız fikirler olsun, istemirem bu ister olsun işimde, istemirem. Razılaşma. Razılaşmam. Bunu sənə görə eləmirəm, ben Övşəyə görə eləyirəm. Ləman. Çox sağ ol ki, kızımızı fikirləşirsən. Ana. Ana, gəl. Nə olub, nədir? Ana, Ləman ben Övşəyə görə razıdır. Bənövşəyə görə hər şeyə hazıram. Ləman, Bənövşəni çox istədiyinə görə də çox sağ ol. O mənim qızım da həm də. Əlbəttə.
Salam Bahar. Necəsən? Yaxşıyam. Hə, çox sağ ol, mən də yaxşıyam. Amma müəllim gəlsəydi, lap yaxşı olardı. Çünki dünən gəlməmişdi. Bu dəfə də skripkanı başıma vurmağa gəlmisən, deyəsən. Sən nə yaxşı naz eləyirsən. Müəllim gələndə deyəcəm, naz elə məni öyrətsin. Sən dəqiq kursa görə gəlmisən də, hə? Əlbəttə ki. Həm də səni güldürməyə. Mümkün olmayan şey haqqında danışmayaq. Mümkünsüzün gerçəkləşməsi üçün yalnız bir yolu var. Mümkün olduğunu fikirləşmək. Amma bəzi şeylər fikirləşməklə olmur. Ona görə də üzr istəmək istədim. Nə vaxt? Dünən zəng eləyəcəkdim. Zəng gəlməmişdi sənə. Yox. Bax, o zəng eləməyən oğlan mənəm. Bax, güldün. Güldün. Sadəcə gülümsədim. Yavaş-yavaş da. Əvvəlcə gülümsəyirsən, sonra isə gülürsən. Salam. Sənsə yığışdıram. Yığışdır. Neynəyəcək? Neynəməliyik ki, bə? Bilmirəm. Onu evdən qovdun. O, xəyanət eləməmişdi. Necə yəni xəyanət eləməyib? Eşitmədin dediklərini. O şəkili oyundan zorla çəkdiriblər. İlkin, sən nə danışırsan? Xəyanət o deməkdir ki, əl-ələ tutub bir yedi şəkil çəkdiriblər. Mənlə evli ola-ola başqa kişi ilə görüşüb. Boşansaydı, heç nə deməzdim. Yox. Mən bunu özümə sıxışdıra bilmərəm. Skripka simli alətdir. Skripkada ifa eləmək üçün kaman, aldığımız nəfəs qədər çox vacibdir. Müəllim, çox üzr istəyirəm. Məncə, həyat aldığımız yox, verdiyimiz nəfəslərin cəminən ibarətdir. Biz indi skripka dərsindəyik, fəlsəfə yox. Deməli, skripka 4 simdən ibarətdir. Başlayırıq birinci simdən. Ən qalın sim. Sol notudur. Sol. Sol. İkinci sim, re notudur. Re, re, re. İkinci sim, la notudur. La, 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 la. Dördüncü sim, mi notudur.
İndi bəmdən sizə gedək bir yerdə. Zildən bəmə gedək. Oxu oxuya. Sol. Təəssüflər olsun ki, bəzi gənclərimiz məhz belə tanıyırlar böyük bəstəkarlarımızı, Üzeyir Hacıbəlini, Qara Qarayevi, Arif Məlikovu, Beethoveni, Mozartı, yəni klasik musiqilərə demək olar ki, qulaq asmırlar. Daha bilmirlər ki, musiqi ruhun qidası olduğu kimi, klasik musiqi də zövq məsələsidir. Ki uşaq adamı düşmən qapısına da aparar. Niyə belə dedin? Çünki ikinci dəfə Çingizin qapısına getdim. Nə vaxt? Dünən. Nə dedi? Birinci dəfə nə demişdisə, ikinci dəfə də onu dedi. O sənə layiq deyil, qızım. Mən onun sənə ziyan verməsinə imkan verməyəcəm. Mən öncədən bir xəbər yoxdur ki. Yox, hələ ki həkimlər də onu gözləyir. Oğlum, sizin razılaşmağınıza çox sevindim. Amma ikinci uşağın donor olub-olmaması hələ bilinmir. Yəni, uyğun gəlməyə də bilər. Bilirəm, Ayana. Elə həkimlər də onu deyir. Bəs neyniyəcək? Deyirəm ki, bəlkə elan verək. Bəlkə kimsə tapıldı, razı oldu. Nə qədər istəsə pul verərik. Təki nəvəm sağalsın.
May, nəsə istəyirsən, alaq. Çox sağ olun, heç də istəmirəm. Necə nəsə istəmirəm? Sən əməliyyatdan çıxmasan, meyvədən, yoğurtdan, almadan, həm bir şey istə də. Sağ olsun, Züleyxa xanım heç bir şey əski eləmir. Mama, deyirəm, arada bir mənə də bir şey saxla da, mən də bir iş görüm. Özümü laf lazımsız hiss edirəm. Gəl, Nuray, gəl. Elə indi səndən danışırdıq. Nəsə olur? Yox. Elə bil, nəsə olur baxa. Nə olur? Heç nə olmayıb. Yaxşı, niyə əsəbisən? Soruşdun ki, nə olub, dedim, heç nə olmayıb da. İndi nə oldu, başa düşmədim. Deymə də, Rəvan. Tək söz söhbət olmasın. Yaxşı, mən də gedim. Uşağa baxım, qızıma baxım. Saytlara elan yerləşdirdim. Yaxşı elan. İnşallah bir xəbər çıxar. İnşallah. Ləma, biz gedək xəstəxanaya. Gedək. Gedək, yalnızım baxaq. Yaxşı. Ata, mənə bir işin yoxdursa, mən gedim. Axşam fikirləşdim, qərara gəldim ki, sən istəmədiyən bir işə razılıq verməyim. Doğrudan? Hə. İndi də gedirəm, onlara yox deyim. Gözlə bir yerdə gedək. Müqaviləni qeyd edəyərik. Başa düşmədim. Biz də bunu belə elədik ki, sən başa düşəsən. Yenə başa düşmədim, nə inədiniz? Sən onlara nə demirsən? Nə dedin onlara? Heç nə, dedim ki, mən bu filmə çəkilə bilmərəm. Onlar da səni teatra çağırdılar ki, sən buna bir açıqlama verəsən, hə? Siz oradan bildiniz? Oradan bildik ki, biz özümüz onlardan xahiş eləmişdik ki, sənə elə desin. Bəs sən mənə oyun quranda demirdin ki, sabah da ofa mənə oyun qurar? Deməli, bunlar sənin işindir. Bəlkə onun yox. O reis sonra da başqa bir teatrdan tapmışdıq. Yaxşı, indi bunu niyə eləmişsiniz ki? Ofeliya qızım dedi də, sənə oyun qurduq. Sən başqalarını oyun quranda bilmirdin ki, sənə də axırda oyun quracaqlar. Mən fikirləşdim ki, mən bunu sənə belə adam kimi oturub başa salsam, başa düşəcəksən. Amma dərs almayacaqsan. Belə elədik ki, sən Ofeliyanın nələr yaşadığını başa düşəsən. Thank you.
Kimsen sen? Neynirsen? Seninle danışırım. Ben Zümrüt'ü itirə bilmərəm. Alo. Zümrüt, haradasan? Tez evə gəl, sənə ehtiyacım var. Burada sen niye uşağa gelip dayanmırsan? Halım yoktu. Bu normaldi. Ama durup gelsen daha yakışı olur. Çalışırım. Çalış. Ama indi. Dur, uşağı görmek lazımdı. Dur, dur, dur. Dur. Danışdı ki, dərsi keçdi ki, skripkaya həvəsim daha da artdı. Həvəsli deyildin ki? Həvəsli idim. Yəni, daha da çox artdı həvəsim. O olur, bəzən. Nəyəsə həvəsin olur, amma bir gündən sonra həvəsdən ölürsən. Bax, o bu hava elə... Yaxşı, oğuz, yaxşı. Thank you.
tərəflər hansıydınız? Bəli, bizik. Mən donor olmaq üçün gəlmişəm. İstəmirəm də səni. Səni bura kim çağırır? Çörəyi alıb gəlirəm. Ata, bir dəqiqə olar səni. Sənə demişdim ki, bir də bura gəlməyəsən. Mən boş yerə gəlməmişəm. Yaxşı, onda bəs niyə gəlmişsən? Necə gəlmirsən, sən elə çıxıb gedəcəksən. Getməyəcəm. Mən haqlı olduğumu sizə başqa yolla sübut eləyəcəm. Ofeliya. Qızım, dur mənə bir stəkan çay gətirdi. Ofeliya, sən hamiləsən?